Ətrafımızda unutqanlıq, yaddaş zəifliyi, hətta yaxınlarının adlarını xatırlamama, tanıya bilməmə şikayətləri ilə gördüyümüz çox yaşlı insanlar var. Bir çoxlarını maraqlandırır, bu nədir? Bu, beyin sinirlərinin zədələnməsinə səbəb olan, uzun xrəngi bir proses olan Alzheimer xəstəliyidir. Alzheimer xəstəliyi 60 yaş üzərində rast gəlinsə də və əsas əlamətləri unutqanlıq, yaddaş pozğunluğu olaraq görülsə də, getdikcə artan mərhələlərdə artıq xəstə özünü idarə edə bilmir, hesablama, qavrama işləri, özünün geyiminə belə nəzarət etməkləri itərək ətrafdakı insanlara möhtac bir vəziyyətə düşür. Bu səbəbdən orta yaşlı və yaşlı insanlarda görülən unutqanlıq qəti bir şəkildə normal olaraq qəbul edilməməlidir. Bu, Alzheimer xəstəliyinin mərhələsi başlaya bilər və mütləq olaraq nevroloqa müraciət üçün bir səbəbdir.